Türkiye'nin tanınmış şairleri Tovuzda olub, əsgərlərlə birlikdə Novruz bayramını qeyd ediblər. Türkiye'den gələn yazarlar Tovuz rayon icra hakimiyyət əməkdaşları ilə birgə hərbiçilərlə görüşərək onları bayram münasibətlə təbrik ediblər. Çıxış edənlər bildirib ki, bayram günlərində əsgərlərimizlə birgə onların sevincinə şərik olmaq, əhval ruhiyyəsini yüksək tutmaq hər kəsin borcudur. Azərbaycan əsgəri səngərdə ayıq-sayıq dayanaraq, düşmənin təxribatına layiqli cavab verərək, işğal altında olan torpaqlarımızın azad olunmasına hər an hazır vəziyyətdədir. Türkiyəli qonaqlar da Azərbaycan əsgəri ilə görüşməkdən, bayram günlərində onların yanında olmaqdan şərəf duyduqlarını bildiriblər. Qonaqlara milli ordunun geyimləri hədiyyə olunub. Azərbaycan türküyüz biz. Yamacımız Qarabağdır. Erməniyə korkuyuz biz. Anacımız Qarabağdır. Arkasına almış Rusu, kurda pisi kurmuş pisi. Yara almış Türk ulusu, ilacımız Qarabağdır. Davetiye harbe ise, Türkiye kefendir elbise. Bir haccımız Şabe ise, bir haccımız Qarabağlı. Ben bu günleri, bu bayramı burada qeyd elədik. Ön cəbhəmizdə Ermənistanla hərbiçilərimizin, əsgərlərin böyük ruh yüksəkliyi var. Ordumuz get-gedə daha da inkişaf edir və inşallah gələn Novruz bayramının hamımız fikir və düşüncə ilə bunu dedik. Gələn il Ali Başkomandanın rəhbərliyi ilə işğaldan azad edəcəyimiz gözəl Dağlıq Qarabağımızda, Şuşamızda, bütün o gözəl torpaqlarımızda qeyd edək və inşallah qeyd edəcəyik. Tədbirdə əsgərlərə Novruz hədiyyələri paylanılıb, Ərbistanın rəhbərliyi tərəfindən qonaqlara fəxri fərmanlar təltif edilib. Qonaqlar əsgərlərlə birlikdə nar ediblər. Şənlik konsert proqramı ilə davam edib. Cəbir Məmmədov, Kamran Əskifaralı, Rüfət Tağıyev, Səs TV, Tovuz.